Torpaq sahəsi satırlar. Ha. İstəyirəm o torpağı alım. Bacım, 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 bacım. Ha, mən o torpağı bacım almıram. Ey, istəyirəm nərmiş kilo alım. İndi olduq yaxın qonşu. Bizi dedi qurdum saat 12-yə. Dedim, o saniyəni yazdı, Mahirəni dəvbi gidiyorsun. Nə? Danışıcıyam. Qız Atası serialı. 29 may. Saat 21-də ən baxımlı kanalda. Baş sponsor Office Site mağazalar şəbəkəsi. Saliton mağazalar şəbəkəsi.